Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Bun vuruşman yəsas qənjovic lazci. Yəsuz mən mi qarivor hangaman kelinəşəl. Paşinyan mətbuat konfransında artıq xəstə imiş. Konkret AS Erməni mediasına istinadla xəbər verir ki, sosial şəbəkə istifadəçiləri mətbuat konfransı keçirilən gün başnazirin artıq koronavirusa yoluxduğunu iddia ediblər. Bunu konfransdan yayılan görüntülərdə də görmək olar. Paşinyan xəstə olsa da heç bir qoruyucu vasitədən istifadə etməyib, maska taxmayıb. Jurnalistin də maska taxmayaraq üzbəz oturması tənqid olunub. Qeyd edək ki, Paşinyanın konfransdan 2 gün sonra koronavirusa yoluxduğu məlum olub. Konferanstan görüntüləri təqdim edirik.